İllərdir ki, mənimlə işləyən insanlardan bu sualları tez-tez eşidirəm. Mənə bu texnikanı tətbiq eləyin, bu çox məşhur texnikadır. Mənim isə həmişə bir cavabım olub, özünüzü mənə buraxın. Çünki mən sizi tanımadan sizə kömək eləyə bilmərəm. Ola bilsin ki, həmin texnika metodu bugünkü gün Instagram sosial şəbəkədə çox məşhur ola bilər. Amma bu o demək deyil ki, həqiqətən sizə köməkçi yəni pozisiyasında olacaq. Buna görə özünüzü mənə buraxın. Və mən sizə qurduğum root code metod, hansı ki illərdir oxuduğum, öyrəndiyim bütün sahəni, texnikalarını birləşdirərək və əsasən də bizim Azərbaycanın psixologiyasına əsasən və bizim köklərimizə əsasən yaşadığımız belə deyək də bütün problemlər, bütün hər mövzuda istəyir bolluq, bərəkət, istəyir kişi-qadın münasibətləri. Çünki 10 ildən çoxdur insanlarla işləyirəm. Bilirəm kök səbəblər hardan gəlir. Onların bütün kod inanclarını bilərək bu root code metodu hazırlandı və bu root code metodu artıq 2026-cı ildən etibarən belə deyək, tətbiq olunacaq hər kəsə və bu metodla mən ilk öncə sizin əsas belə deyək, xəritənizə çıxararaq daha sonra etap-etap o texnikaları yavaş-yavaş üzərinizdə mövzudan mövzuya fərqli olaraq tətbiq eləyəcəm. Bu qədər. 2026-cı ildə daha yeni başlanğıclara, daha dəyişim və dönüşümlərə hazır olanlar artıq qeydiyyat prosesini apara bilərlər. Sevgi ilə qalın.